Kanalımıza müraciət edən Türkan sakini Qərib Nadirov Xalədin adlanan şəxsdən şikayətçidir. O bildirir ki, Xalədin adlanan şəxsin oğlu kənd icra nümayəndəliyində çalışır. Belə ki, vətəndaş yaşadığı Türkan qəsəbəsindən torpaq sahəsi alıb. Qərib Nadirov iddia edir ki, ondan torpaq sahəsini hasarlamağa icazə verilməsi üçün 5000 manat pul tələb edilib. Məcburiyyət qarşısında qalan vətəndaş istənilən məbləği ödəyib. Lakin hasarının tikintisi başa çatmaq üzrə olduğu zamanda Xalədin adlanan şəxs hasarı söktürüb və vətəndaşdan yenidən pul tələb edib. Daha əvvəl qonşularına qarşı oxşar hadisənin baş verdiyini görən müsahibimiz ehtiyatlı davrandığını və bütün danışıqları səs yazısı vasitəsilə qeydə aldığını bildirir. Bununla belə baş verən hadisələrdən təsirlənən vətəndaş psixoloji affekt halına qapılaraq özünə məxsus olan Vaz Priora markalı avtomobilini qəsəbənin mərkəzində benzinlə yandırıb. Daha ətraflı video reportajda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Nadirov Qərib İmamverdioğlu, Safkov küçəsi ev 13-də yaşayıram. Xəzər rayonu. Xəzər rayonunda da, bəli. Mən bu torpağı var, gördüyünüz bu torpaq, poy torpağıdır. İsmixan adında adamla almışam mən burasını. Oradan sonra gedmişəm kənd sovetniki, mənə icazə verin. Xalettin idarə edir, maşeyni Xalettin. Türkanlıya kimə zəng eləyək, Xalettin kimdir deyəcəklər maşeynik. O, vergi ilə Kürdəxanıdaydı, çıxıb indi tezə çıxıb. Vergi verməmişdi hökumətə. 31 hektar kariyeri vardır onun, həmən kariyerə görə. Vergini verməmişdi. İndi çıxıb zamına. Deyir, oran pulunu düzəldib vermək lazımdır. Babələnçiyinə ziyan verirlər də bizə də. Deyirəm, ona oğlum əskərlikdədir, Qarabağdadır. Sən oğlun kimi kənd sovetini dögü mənim oğlum. Xali, sizə qarşı hansı addımlar atıb, yəni neyiniyib? Mənə deyir, məhv eləcəyəm, sən almaq istəyir bura mənim elimdən. Sizin pay torpağınız? Bəli, almaq istəyir mənimdən. Deyirsən, mənə gücün çatmayacaq. Siz qeyd etdiniz ki, burada öz pay torpağınızda tikinti apararkən sizdən pul istəyir və tikinti... Apararkən yox, mən gecmişəm qabaracaq. Tikinti tikmədən qabaracaq. Demişəm onlara, deyim, mən 10 min verəcəksəm. Zamik. Tikintiyə baxır, icrada işləyir. Xalettin deyir ki, 10 min verməlisən. Dedim, mən 10 minə haradan? 5 minə razılaşdik. Məndə çəkiliş vardır. Tikintini davam etdirmək üçün? Hə də cazə verib ki, get tikkinə. 5 min alın məndən tikiblər. Sonra gedib Xalettini götürmüşəm ki, tikdim. Deyib, qapı sal bura. Sonra çıxıb yedmişik, gəlib söküblər. 2 dəfə həmən şey təkrar olub. Kəndi bilsiniz nə edirlər? Maşenikdirlər də, Firudindir, Xalettindir. Bir də gedəkiz evinə baxın, yolun qırağında 5 mərtəbə. Bizim pullarla da hamısı. Hansı əsasla söküntünü aparıblar? Əsas deyil, imkanım vardı, gücüm var, adamım var. Oğlum dikən sevətidir. Sonra kürəkənin belədiyədir, sən mənə güc gələ bilməyəcəksən. Deyirəm, mənim maşımı yandırdım sənə görə, deyir, qədə özvi də yandır, nə maşım? Demək, Süreyya səhəb belədir ki, siz Xalid adlı şəxsə 5 min verirsiniz ki, tikintini davam etdirəsiniz. Bəli. Və sizə razılıq verir ki, siz tikintini davam etdirin. Düzdür, elədir. Və sonra gəlir sizin tikdiyiniz obyekti sökür, belə deyək. Elədir, qədir. Hələ olub. Gəlib söküb qoyublar yerədir. Və Xalidin vəzifəsi heç yerdə işləmir. Zamik, Xalid, Zamik icranın işçisi, icrada işləyir. Zamik, bəli, Zamik Xalettin çi işləyir. Onda belə çıxır ki, bunlar əlbirdir. Bəli, Xalettinləndir də. İkisi bir yerdə əlbirdir. Həli. Çəkirdəki Firudin də var. Keçən dəfə rəis adınıdır onun, kənd sovetimiz içəridədir. Firudin də oyna işləyib. Həmən adamdır. İndi də qədə elə hərəkətini davam edir. Sökür yəni də, mərdi məzardırlar. İçkili kənd sovet olur, içki içir. Siz maşınızı niyə yandırdınız? Xalettinə görə, neyiniyim? Deyir, qədə özü də yandırır, maşın azdır, deyir. Etiraz olaraq. Sizə nə qədərdir? 64 min. 64 min lazım. İndi bir sual verin. Bax, bununla bağlı, bunların qeyri-qanuni hərəkətlərlə bağlı, yuxarı orqanlardan ki, hara müraciət edəmsiniz? Hamısı bilir də yuxarı orqanlardır, bilirlər də. Rəsmi yazmışsınız. Burada kətdə bir dənə daşı götürün, daşın üstünə qoyun, mən ona şər atıram, yalan daşıram. Mümkündür, hamı bilir burada nə inədim, bura Türkandır. Rəsmi yazmışsınız oğlum? Rəsmi yox. Rəsmi sıra yazmadınız? Yox, yazmamışam. Niyə rəsmi yazmadınız? Bax, nə bunların qorxusundan da qorxuram bunlarda onun üçün. Nə
Nə deyirlər sizi qorxudurlar? İndi onu nə deyim sən, hələ şey, məsəl üçün bu məhkəməyə verə bilər mənə yalandan. Deyir ki, zəft eləməklə, özü zirə torpağını. Harasıdır o torpaq, mən özüm bilmirəm onu. Xəbərin yoxdur? Yox, xəbərim yoxdur, bilmirəm. Hansı yerdə yazıblar? Gəlib zirənin kənsəvəti qol çəkib mən yeri. Belə yiyə kənsəvəti. Zirənin Türkanın aidiyyəti? Bilmirəm, mən valla üç kəlmə sözü də bir-birini darıca daşıya bilirəm. Səvatsız adamım. Fəhli adamlar ki, da, bax da, bu mənim eləyəm. Hansı attımlar ki, indi bir də evim qalıb da, bundan sonra mən yaşamayacağım 64 min manadan verəcəm. Bir də evim qalıb da, vəssalam. Onu da yandıracağım, qutadi. Özümü də ya tək öyü yox, evin içində. Xaləddin de ki, ona o lazımdır ki, mən onu eləyim. Deyir, qəd elə də, deyir, qəd elə. Belə çıxır ki, siz artıq bezmisiniz. Bəli, zəft eləmə də qədə göz. Düz 100 hektar Xaləddinin yerini göstərdim sizə baxın. Bax, bir kənd bələdiyyə sədrinin bu evi.